Salam, hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu və qonağım Ayna və Zerkalı qəzetlərinin təsisçisi və baş redaktoru Elçin bəy Şıxlıdır. Elçin müəllim, xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Elçin müəllim, Ayna və Zerkalı qəzetlərinin yayımının dayanmasının səbəbini ilk öncə danışaq. Nə ilə əlaqədar idi? Bu səbəb 5 il ötür az qalır, 4 ildən artıqdır. Yəni, səbəb ondan ibarətdir ki, 24 il ərzində biz bu qəzetləri müstəqil şəkildə, yəni dolandırırdıq. Reklam bazarı var idi, reklam gəlirlərimiz xeyli yaxşı idi 98-ci ilə. Yəni, sonra ümumi bir böhran oldu yaxın şərq və Asiya ölkələrində. Onunla bağlı, yəni o, necə deyim ki, obyektiv səbəbləridir. Ondan sonra azalsa da yenə də işləyirdik və həm satış var idi, həm tirajlar yüksək idi. Amma son zamanlar biz söylədiyimiz, yəni bazarda orta və kiçik sahibkarlar əmələ gəlmək üzrə idi. Amma sonradan proseslər elə getdi ki, kiçik və orta sahibkarlar sıradan çıxdı, yaxud çıxarıldı bir çox hallarda və nəticədə rəqabət, ədalətli rəqabət şəraiti aradan qalxdı. Ədalətli rəqabət şəraiti olmayan yerdə eyni məhsulu istehsal edən bir neçə şirkət olmadığı üçün reklama da ehtiyac qalmır. Hamısı monopoliya deyirik də, bir əldə toplaşır. Təkərləşəndən sonra artıq reklamı istehsalçı diktə eləyir kütləvi informasiya vasitəsinə. Yəni, deyir, mən reklamı sənə vermərəm, yaxud özünü pis aparsan, reklam görməyəcəksən və bunun nəticəsində də reklam bazarı demək olar ki, məhv oldu, getdi. Yəni, Ayna və Zerkalıya reklam verənlər sıradan çıxdı. Yəni, kütləvi informasiya vasitəsinin də hər halda qəzetlərin iki mənbəyi var. Biri tirajdır, satış, biri də reklamdır. Reklam aradan çıxdı, demək, satış şəbəkəsi məhv edildi. Mən belə, indi belə qənaətə gəlirəm ki, bilərəkdən məhv edildi, amma mən şəhərimizdə köşklər var, kifayət qədər belə dizayn baxımından normaldır, amma üstündə də böyük belə hərflərlə, kiosk, pres filan yazılıb, amma orada qəzet jurnallardan başqa nə desəniz satılır. Və qəzet olanda da vərəqləri saralmış, köhnəlmiş şeylərdir. Yəni, bunun səbəbləri belədir. Nəhayət, söhbət ora gəldi ki, artıq Ayna və Zerkalanı müstəqil şəkildə dolandırmaq mümkün deyil. Yəni, obyektiv şərait buna imkan vermir. Daha sonra indi Rauf Mirqədirovun həbsi var idi, Rauf'u həbs elədilər və ondan sonra da onun həbsi ilə bağlı bir xeyli istintak hərəkətləri də oldu, təziklər də oldu və anladım ki, biznes nöqtəyi nəzərindən əgər mən bir yarım ildə qəzetləri buraxsam, tam iflasa uğrayacam. Yəni, iflasa uğrayacam, bu artıq iflas idi. Bu demək idi ki, yəni borc xəndəyinə düşəcəm, borc quyusuna düşəcəm və ondan sonra vəziyyət lapis olacaq. Ona görə, belə deyək də, ziyanın yarısından nə qədər qayıtmaq, misal, bura uyğun gəlirsə o nöqtəyi nəzərindən və həm də biznes nöqtəyi nəzərindən belə qərara gəldim ki, qəzetlərin çapını dayandırmaq lazımdır. Çünki mən işçilərimə düzdür, bir o qədər yüksək maaş verə bilməsəm də, amma heç vaxt maaşı gecikdirmirdim. Sonuncu aydan başqa bütün maaşları ödəmişdim. Yəni, bundan sonra mənası yox idi saxlamağa. Etməm, xatırlayırsınız, sizlə biz təklikdə belə bir söhbət etmişdik. Azərbaycanda çap mediasını geriyə qaytarmaq üçün hansı variantları yenidən gündəmə gətirmiyorlar və bunun yolu nədir? Ona bir daha cavab versəydiniz, ictimaiyyətdə siz izləyən, izləyicilərimizdə bilər. Yolu belədir ki, bilirsiniz, bütün dünyada obyektiv proses gedir və texnologiyaların inkişafı nəticəsində xüsusən də gənclər və ümumiyyətlə gənc olmayan insanlar da artıq daha çevik, belə deyək, ötürücülərə, informasiya ötürücülərinə üstünlük verirlər. Təbii ki, planşetlər
kompüterdə internet olandan sonra daha sonra sosial şəbəkələr meydana çıxır. Amma eyni zamanda da qəzet oxumaq indi bir növ hər halda qərb ölkələrində bir kübarlıq əlamətinə çevrilir. Yəni, bilirsiniz, qəzet oxumaq o deməkdir ki, insan yəni, öz həyatını artıq qurubdur, bu insanın işləri normal gedir, heç bir yerə tələsmir, heç bir bunun problemi, problem təbii ki, həmişə var, amma bunun həyatına, işinə, gücünə təsir göstərə biləcək səviyyədə böyük problem yoxdur və bu adam qəzeti açır rahat-rahat, haradasa bir fincan qəhvə yaxud çay içə-içə, biraz nəvrəmində şirin yiyə-yə yaxud dostlarla söhbət eləyə-yə açır və oxuyur. İş orasındadır ki, istənilən Avropa ölkəsində, Amerikanın özündə də istənilən kafeyə, bara, hara girirsinizsə, o xüsusi taxtalar var, onlara qəzetlərin yeni nömrələrini ora taxırlar və istənilən adam içəri keçəndə düz qapının ağzında olur. Hə, qəzet oxumaq istəyirsə, yəni bir fincan nəsə içəcəksə, onu götürür, başlayır rahat-rahat qəzetini oxumağa. Yəni, bu mədəniyyəti bizdə yetişdirmək və onu geri qaytarmaq çox xüsusi proqramlar lazımdır və mən məsələn, iş orasındadır ki, məsələn, Gürcüstanın özündə bu problem artıq yoxdur. Gürcüstanda qəzetlərin bugün üçün, yəni bu gerçəklik üçün normal və kifayət qədər böyük tirajları da var. Belə başa düşmək olar ki, Azərbaycanda qəzet sektoru, ümumiyyətlə çap mediası qəsdən dayandırılıb, qəsdən sıradan çıxarılıb. Yox, qəsdən deməzdim, amma bir çox hallarda, bilirsiniz, burada bir məqam da var. İndi hansı qəzetlərdən nə var ki, nə oxuyasan? Yəni, ortalıqda qalan, ortalıqda olan qəzetlər, bunların böyük əksəriyyəti hansısa devlet qurumlarına aiddir, yəni büdcədən bunlar maliyyələşir. Ona görə tiraj oldu, reklam oldu, olmadı, dəxli yoxdur bu qəzetlər yaşayacaq. Sonra indi Kivə Dəstək fondu var, orada da qəzetlərə maliyyə yardımı göstərilir. İndi kimə 10 min verirlər ayda, kimə 20, kimə 30, bu tamam başqa şeydir. Amma iş orasındadır ki, o həmin qəzetlərin mütləq əksəriyyətini oxuyan yoxdur. Məsələn, Azadlıq qəzetini oxuya bilərdilər, Azadlıq qəzeti yoxdur. Həmin də özümü demək istəmirəm, mən yoxam. O birisilər də bir-birini, belə deyək ki, dövlət qəzetləridir, rəsmi sənədlərin bülücənidir. Yəni, qəzetdə gələk bir oxumalı bir şey olsun ki, oxuyasan. Bu bir, ikincisi də bizdə bir məqam da var idi. Mən bunun tərəfdarı idim, yəni Latın əlifbasına keçirdim. Amma bu, obyektiv məqamdır burada. Məsələn, elə bir devir yarandı ki, demək, 92-ci ildə bu qanun qəbul olundu, 92 dekabrında sonra 93-ə keçdi. Qanun var idi ki, Latın əlifbasından tədris olsun və ümumiyyətlə keçdik Latın əlifbasına. Məktəblərdə uşaqlar başladı Latın əlifbasından tədris almağa, təhsil almağa. Yaşlı adamlar Latın əlifbasını bilmirdilər, kirili bilirdilər. Onlar demək qəzetləri Latınla oxuya bilmirdilər. Gənclər də oxumağa başlayan məqamda, o yaşa çatanda oxumağa Latın əlifbasından oxumağa nə ədəbiyyat tapdılar, nə də qəzet. Ona görə ümumiyyətlə bunlarda oxumaq vərdişi, yəni kitabda oxumaq vərdişi yaranmadı, qəzet oxumaq vərdişi yaranmadı. O birisilərdə də sonra təsəvvürünüzə gətirin ki, səhv eləmirəmsə 99-cu ildə axırda Heydər Əliyev qərar verdi ki, tamam, ayın 15-dən hamı keçir Latın əlifbasına qəzetlər. Belə olanda da Latını bilməyən oxucu kütləsi də çıxdaş olur. Elçin Şıxlı hansı qəzetləri oxuyur? Mən indi bu saat Azərbaycanda heç bir qəzet oxumuram.
Bəs Azərbaycan televiziyasının durumu sizi nisbətən də olsa qani edir mi? Xeyr, etmir, çünki ümumiyyətlə Azərbaycan televiziyasına baxmıram. Qulağım çatan və qulağıma çatan və gözümə sataşan məqamlar da tam bir abırçılıqdır. Hər halda mənim üçün məqbul deyil. Tez-tez efirdə belə deyil, jurnalistika etikası və kodeksinin tamamən sıradan çıxdığını, unudulduğunu müşahidə edirik. Televiziyada jurnalistlərin birbaşa mövqe sərgiləməsi yəni görürüm, müşahidə edirik. Buna münasibətiniz necədir? Yəni, jurnalistikada belə bir şey yoxdur. Tərəf olmalı deyil, qərəz olmalı deyil. Amma qərəzli və tərəfli mətbuatın Azərbaycana ayaq açması Bu, ondan irəli gəlir ki, bizdə qəzetlər kütləvi informasiya, bunu altdan cüz çəkirəm, vasitəsi deyil, kütləvi təbliğat və təbliğat təşviqat vasitəsinə çevrilib. Onda da o siz dediyiniz həm peşə etikası pozulacaqdır, həm ümumiyyətlə davranış tam başqa bir tərz alacaqdır və təbii ki, jurnalist mövqeyini bildirəcək. Bilirsiniz, jurnalistin mövqe bildirməməsi düzdür, indi qərb standartlarında belədir ki, xəbəri verəndə mövqe olmamalıdır, bu belədir, xəbəri verəndə olmamalıdır, amma publisistika deyilən bir janr da var. İndi xaricdə ingilis dilində onlar editorial deyirlər, yəni redaksiya adından yazılan yazılardır, orada mütləq mövqe olur. Analitika. Yəni o janrlardan asılıdır. Amma xəbərdə təbii ki, nəsə yanır, nə bilim, külək əsir, burada nə mövqe olmalıdır. Yəni sən olan hadisəni verirsən, yaxud kimsə hansısa rəsmi bir mətbuat konferansında tutalım yuxarıların, yaxud hansısa hökumət üzvlərinin xoşuna gəlməyəcək, nəsə faktlar barədə danışır. Sən bunu verməlisən, amma sən buna şərh vermir. Belə olmalıdır. Amma o ki, qaldı, o Sovet devrindən qaldı, ümumiyyətlə, normal bir janr var, publisistika janrı. Hə, onda hə. Amma o, bilirsiniz, o editoriyalı, yəni o publisistik məqamı, redaksiyanın adından yazılan yazını gənc jurnalistlərə heç vaxt vermirlər. Samballı, tanınmış, artıq nüfuzu və ölkədə öz yeri olan, yəni onun sözünə inanılacaq adamlara belə bir şey yazmağa imkan verirlər. Məsələn, Türkiyədə yeganə mənim bəyəndiyim bu saat, ölkədə başqaları da var, amma mənim bildiyim qəzet var, Sözçü qəzeti. Sözçü qəzeti nəyin üstündə quruldu və qalxdı? Sözçü qəzeti Türkiyədə bütün digər qəzet, jurnal, televiziya kanallarından qovulan, yəni orada işləməyə imkan verilməyən çox samballı, uçaq yəni, yaşında olmayan tanınmış aparıcı jurnalistlərdir. Onlar yığıldılar o həmin qəzetə və özlərinin köşə yazılarından o qəzet qalxdı. İndi tamam başqa bir əməlli başlı imperiyadır. Və bəlkə də yeganə qəzetdir ki, onu heç bir Türkiyə aeroportunda təyyarələrə paylanan görməyəcəksiniz. Onu gərək haradasa köşkdən belə axtara-axtara tapasan. Qəzet, yəni şərait elə gətirir burada. Daha Amerikada elə şey görməyəcəksiniz, çünki Amerikada o problem yoxdur. Azərbaycanın görkəmli sənətkarı, dahi şəxsiyyət, xalq artisti Fuad Poladov keçən həftə vəfat etdi. Siz Fuad Poladovu bir cümlə ilə, yəni portretini necə yaradardınız bir cümlə ilə? Fuad Poladov bir qaya idi. Onu, yəni mən gözümü açandan o istintak davam edir filmindən görmüşəm onu. Çox, o vaxt Siciliyada sözü var idi 60-cı illərdə. Elə bir professor onu oynuyordu. Yəni o vaxt biraz ikrah nöqtəyi nəzərindən göstərirdilər bunu ki, bəli bu xaricdən nəsə köynəyə alır, nə bilim, nə edir. Yəni o roldan irəli gələn və ondan sonra böyüyüb çox güclü bir aktyora çevrilən insandır. Və bu insan hər iki dildə mükəmməldir. Həm Azərbaycan dilində, həm Rus dilində. Azərbaycan tamaşalarında da iştirak edirdi. Rus dram teatrı da sonuç yerlərindən biri idi. Klassik teatr, klassik aktyor məktəbinin nümayəndəsi idi və
çox möhkəm adam idi, sözün üstündə duran adam idi. Hətta indi yadınıza gəlir təbii ki, o demişdi ki, mən xaricə gedib heç bir digər yerdə müalicə almaq istəmirəm. Yəni, mən biraz indi nəyə görə demişdi bilmirəm, bizim səhiyyə sistemində problemlər var bilirik. Amma dünyanın başqa yerlərində də var o problemlər. Amma ümumən götürəndə bizdə ümumən problemlər var, amma ayrı-ayrılıqda götürsək gözəl həkimlərimiz var. O deyirdi ki, mən öz ölkəmin adına, yəni adına xələl gəlməsini istəmirəm. Və eyni zamanda da demişdi ki, mən indi yaxın adamları söylüyüb ki, vəsiyyət yazıb ki, məni heç bir teatrdan götürmüyün, evimdən qaldırın və aşağıda o qurt qapısı deyilən lap aşağı tərəfdə. Orada da dəfn edərsiniz, çünki ölüləri qəbirsanlıqda bastırarlar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, bizim kisəmizdən getdi, böyük aktyor və böyük insan idi. Etimam, yeni təyinatlar. Prezidentin yeni təyinatları, yeni nazirlər, yeni komitə sədrləri ilə bağlı ümumilikdə biz gözləyərdik ki, ən azından gənc kadrlar yenidən ortaya gətirilsin, gənc kadrlar seçilsin, amma bu baş vermədi, bunu baş nazirin seçilməsindən, yəni əlaqələndirmək olar ki, 71 yaşlı baş nazir yenidən gəldi. Yəni Artur Rəsulzadənin demək olar ki, 10 yaş aralarında fərq var. Bu yeni gənc kadrların seçilməsi prosesi nə zaman başlayacaq? Valla, nə zamanını deyə bilmərəm, amma hər halda bu saat vəziyyət elədi ki, və mənim də düşüncəm belədir ki, tutalım, digər ölkələrdə insanlar küçüyə də çıxa bilir, 5-10 nəfər də olsa, 100 nəfər də indi Rusiyanın özündə belə son 2-3 gün bundan qabaq o telegrama etiraz edənlər, demək, çıxmışdılar və təxminən bütün Rusiya üzrə 1800-1600 nəfər saxlanılmışdı. Bizdə insanlar, son zamanlar belə nəticəyə gəlmişəm, həddindən artıq pragmatik olublar. Və bunu təkrarən deyirəm, bir neçə yerdə demişəm, yenə də deyirəm. Bu yaxınlarda Eldar Rezanovun məşhur Qaraş filmi var idi. Böyük Eldar Rezanovun Sovet devrində elə bir film çəkməyini indi mən təəccüblənirəm ki, bu adam bu filmi necə çəkib. Orada indi sürətini danışmayacağım, amma çox böyük aktyorlar var idi və təbii ki, Eldar Rezanov da hamısını bir yerə yığmışdı. Və orada müxtəlif söhbətlər olur, diyaloglar olur, biri biraz ziyalıdır güya, biri nə bilim, rəkəşisidir. Yəni bu səviyyələri göstərir. Və nəhayət orada bir kəlmə işlədilir, Rusya deyib sonra tərcümə edirəm yəni. Yəni o kəlməni Rusya eşitmək də lazımdır. Deyir, Juravl v nebi, eto vabşi nimaşa ptitsa. Yəni göydə olan durna, bu heç bizim quş deyil. Bizim cəmaatın bu saat beynində bu məsələ var ki, əlində sərçə olsun, amma göydəki durna bizim quş deyil, heç o tərəfə baxmaq. Yəni, pragmatizm bu dərəcədədir bizdə və ona görə mən belə düşünürəm ki, hazır ki vəziyyətdə artıq prezident yenidən seçilibdir, 7 il müddətində bu vəzifəni icra eləyəcəkdir. Müəyyən, belə deyək, dəyişikliklər meyilləri hiss olunur, amma kökündən hələ siz dediyiniz kimi dəyişikliklərə gedilməyib. Və mən belə düşünürəm ki, bizim cəmiyyət yəni o durnanın dalınca baxmasa da belə, baxmağa da ehtiyac yoxdur hal-hazırda. Sadəcə olaraq bu əlimizdə olan sərçədən istifadə etmək lazımdır. Yəni insanlar öz haqlarını tələb eləməlidir. Hər bir yerdə, qalıb nəqliyyatda öz haqqını tələb eləməlidir, küçədə haqqını tələb eləməlidir. Bizdə indi deyirlər ki, rüşvət xorluq baş alıb gedir. Mən öz təcrübəmdən, həyat təcrübəmdən deyirəm ki, bizdə demək, rüşvət alan ən xırda məmurundan, ən yüksək məmuruna qədər heç kim qanunun icazə vermədiyi işlərə görə rüşvət almır.
Ancaq qanunun işə görə rüşvət alırlar. Sənə hansısa bir arayış verməlidirlərsə, mənzil kommunal idarəsində həmin arayışı sənə pulla satırlar. Amma sən tələb eləməlisən ki, qardaş, bu sənin işindir və bu arayışı sən mənə pulsuz verməlisən. Düzdür, süründürməçili eləyirlər, uzadırlar onda, amma eyni zamanda əgər insanlar tək yox, 10 nəfər, 100 nəfər tələb eləsə ki, qardaş, bu sənin işindir, bu sənin vəzifə borcundur və sən bu arayışı məni süründürmədən və pulsuz olaraq verməlisən. Bunu tələb eləyə bilsək, yəni, indi biraz gülməli gələ bilər, amma elədir. Mən tələb eləyirəm ki, mənim tutalım, bu arayışımı sən pulsuz verməlisən. Və bir belə, iki belə, üç belə o adam görəcək ki, bu vəzifədə, belə deyək, nəsə əldə eləyə bilmir, gedəcək kartofun əkməyə. İçinəm, sizin qalmaqallı bir müsahibəniz var idi. O müsahibənin üzərinə yenidən toxunmaq istəyərdim. Mirvan Əliyev ilə bağlı idi. Əgər o prezident seçilərsə, gənc kadrlar önə gələr, gənc kadrlar yetişər demişdiniz. O mövzuya bir də toxunaq. Sizcə dediyiniz söz hələ də qüvvəsindədir ümumiyyətlə, birinci növbədə? Yox, qüvvəsində deyil. Nəyə görə? Çünki orada söhbət var idi, A və B planı. A planı İlham Əliyevin seçilməyiydi, o baş verdi, ona görə B planına ehtiyac qalmadı. Və söhbət orasındadır ki, Prezident İlham Əliyev Mehriban Əliyevanı birinci vitse-prezident eləyib. Və bu deməkdir ki, öz səlahiyyətlərinin bir hissəsini ona ötürməyib. Sadəcə olaraq tapşırıq verəcək ki, bu işləri sən birinci vitse-prezident olaraq görməlisən. Mən belə düşünürəm ki, təbii ki, hansısa təyinatlar olanda ümumiyyətlə heç bir dövlət başçısı müzakirəsiz heç bir təyinat vermir. Yəni, istənilən halda, özür istəyirəm, istənilən halda o öz köməkçilərindən, ətrafından, kabinetindən müzakirələr aparır ki, bu işi görə biləcək, ən yaxşı görə biləcək insan kimdirsə, onu axtarıb tapmaq lazımdır. Və belə insan tapılanda da təbii ki, qərarı bir adam təklif olunur, təbii orada qəndir. 5, 10, 25, bəlkə də 3 adam təklif olunur. Onun arasından seçim edib qərar vermək təbii ki, birinci şəxsə aiddir. Və bu nöqtəyi nəzərdən də mən söyləyə bilərəm ki, və belə də əminəm ki, o kabinetlə məsləhətləşmələr olduğu kimi birinci vitse-prezident həmin o kabinetə o inzibati idarəyə, administrasiya daxil olduğu üçün onun da məsləhətləri tutalım, bir dəfə keçməsə, ikinci dəfə keçə bilir. Və bu nöqtəyi nəzərdən və mən o tələb eləməyə məsələsini buna görə deyirəm. İnsanlar yazmalıdırlar, deməlidirlər, bildirməlidirlər. İndinin özündə bu saat sosial şəbəkələr ənənəvi mediyana bir kənara qoyubdur. Ki, filan yerdə, filan kəs düzgün hərəkət görmür. Əgər fikir verilmişsə bu günlərdə hansısa bir məktəbdə, indi onu dəqiqliklə deyə bilmərəm, kim ədalətli idi, kim ədalətsiz idi. Şikayət olundu ki, bəs ibtidai sinif şagirdini anası yazmışdı sosial şəbəkədə ki, müəllim vurub. Amma aydın oldu ki, birinci, yox, indi məlum deyil, inanmıram mən ona ki, müəllim vurmur, yəqin ki, vurub. Bəlkə də vurmayıb, bilmirəm. Söhbət ondan gedir ki, ümumiyyətlə bizim məktəblərdə uşaq döymək hələ də bizimkilərin beynindən çıxmayıb qıra. Sən kimsən ki, mənim uşağıma əl vurursan? Yəni, valideynlərin bir çoxu hələ onların da beynində o qalıb. Deyəndə ki, bir 3-4 il əvvəl də hadisə olmuşdu, yuxarı sinif şagirdlərini, müəllim oğlan uşaqlarını sinifin qarşısında təhqir eləmişdi, belə deyək, alçaltmışdı, vurmuşdu. Və ondan sonra onun o döyülən uşaqlardan birinin valideyni qayıdır ki, müəllim düz eləyib, mən bu valideynlə nə gözləyib? O nəyi tələb eləyəcək, nə haqqı eləyəcək? İndiki bayaq danışdığım fakta qayıdaq.
düz olmuşdu, düz olmamışdı, amma mexanizm elə işləməlidir. Nazir şəxsən gəlir məktəbə, mənə elə gəlir ki, araşdırmasız o qərarı qəbul eləməz və müəlliməni işdən kənarlaşdırır. Onu belə qənaətə gələk. Cəmiyyətin ümumi bir psixoloji cəhətdən formalaşması hələ tam yetişmir və elə bu məsələdən də keçin alaq Ermənistan məsələsinə. Ermənistanda qiyamlar baş verir, Ermənistanda xalq ayağa qalxır və istədiyinə qismən də olsa hələ ki nail ola bilib və davam edir, dayanmırlar. Ermənistandakı prosesləri necə qiymətləndirə bilərsiniz? Ermənistandakı proseslərə fikir verirsinizsə, bu Nikol Paşinyan jurnalist olub və yaşı da 42-dir, məndən bir 20 yaş kiçikdir və küçüyə çıxıb dəyişikliklər tələb edənlər də əgər fikir verdinizsə, hamısı təxminən 88-90-cı illərdə, yəni əsas kütlərin deyirəm, doğulan gənclərdir. Gənclər yenilik tələb edir və ona görə də çıxırlar küçələrə. İndi bu heç də hər şey göründüyü kimi deyil. Yəqin ki, nəsə birazdan məlum olacaq o yeraltı sular var. Nədir, nə mənədir, niyə belə oldu? Bizdə amma mən söylədim də, bizimkilər deyir ki, durna, göydə uçan durna bizim quş deyil. Yəni biz hələ bu nöqtəyi bu cür düşünürük. Və mənim dediyim odur ki, ölkənin bu saat o cür silkələnməsinə ehtiyac yoxdur. Və ölkəni o qədər silkələyə biləcək qüvvələr də yoxdur. Təəssüf də deyə bilərəm, nə yaxşı ki, yoxdur da deyə bilərəm. Bu nöqtəyi nəzərdən ki, biz Azərbaycan olaraq bu saat ancaq tələb edənə sürməliyik ki, haqlarımızı tələb edə bilsək, ən ibtidai səviyyədən başlayaraq, onda mən belə düşünürəm ki, bir xeyli irəliyə bilərik. Çünki bu ölkə ərazi cəhətdən çox çevikdir, yəni böyük deyil. Əhali cəhətdən də, əhalinin sayı da çevikdir. Və bizim bəxtimizdən Allah imkan yaradıb ki, bu torpağın altından nəsə çıxır. Bir yandan deyə bilərəm ki, olmasaydı bəlkə daha çalışqan olardı, amma bizim millət çalışqan millətdir. Sadəcə olaraq nə isə tələb eləmək lazımdır və onlara azca imkan verilsə, bu ölkə xeyli qabağa gedər. Xeyli irəliləyiş var, amma bundan daha xeyli daha yaxşı ola bilər. Mən hər halda görürsünüz, biraz belə optimist danışıram. Deməli, jurnalistika mövzusunu yenidən toxunacağım. Seçkilərdən dərhal sonra Avropa Şurasında belə bir bəyanat yayıldı ki, seçki zamanı müəyyən bir saxtakarlıqlar oldu və Azərbaycandan iqtidar tərəfdən o mənsub olan jurnalistlər ki vardı, onlar buna qarşı etiraz etdilər. Bu, bir qədər Azərbaycanın elə sözün əsl mənasında Azərbaycanın adına zərər gətirdi. Yəni, jurnalistin efir qaydasını qoyduq qırağa, yazı qaydasında qoyduq qırağa və xarici qonaqların qarşısında, üstəlik də xarici səlahiyyətli nümayəndələrin qarşısında o cür çıxış etməsini Azərbaycan jurnalistikasında özünü söz nəhəngi sayanların o hərəkəti etməsini necə qiymətləndirmək mümkündür ki, yəni onlar necə nümunə olacaq? Gənc nəsət, bir mən gənc jurnalistəm və kimdən örnək götürə bilərəm bu jurnalistika sahəsində Azərbaycan jurnalistikasında hansı ustaddan örnək götürmək mümkündür? Mən bəyat etdim ki, bizdəkilər kütləvi informasiya vasitəsi deyil, kütləvi təbliğat və təşviqat vasitəsidir. Və həmin o insanlar da o təbliğat təşviqatın ünsürləridir. Jurnalist ancaq mətbuat konferansında öz etirazını, öz samballı və məntiqli sualları ilə bir ruzə verə bilər. O insanlar gəldilər, burada özdə demədilər ki, seçki saxtakarlığı var. Dedilər ki, alternativsizlik şəraitində keçirildi və müəyyən yerlərdə də saxtakarlıqlar var idi. Hər yerdə olur, bizdə də var idi və birinci dəfə deyil ki, bizim haqqımızda belə bir şey söylənilir. Yəni, burada qeyri-adi bir şey yox idi.
Sizi dəvət ediblər mətbuat konferansına. Özə mən bilirsiniz, adətən mətbuat konferansında mən baş redaktor olaraq heç vaxt getmirdim. Müxbir var, müxbir gedir, oradan informasiya hazırır, ötürür. Artıq onun nə şəkildə ictimaiyyətə çatdırılması məndən asılıdır. Oradakı o redaktorlar nə üçün ora getmişdi, mənim başım çıxmır. Nəsə indi özləri bilərlər, gediblər. İkincisi, xaricilərin qarşısında biabır olduq kəlməsini işlətmirəm. Sadəcə olaraq mən özüm-özümdən utandım. Utandım ki, mən də jurnalistəm. Amma mən o mənada utanmadım. Mən jurnalistəm, onlar jurnalist deyil. Bu hərəkətlərlə mən onları jurnalist saya bilmirəm. Sadəcə olaraq orada da elementar şeylərdir. Yəni, gözləyirsən, bu adam sözünü bitirir, ondan sonra onlar sualları qəbul eləməyə hazırdırlar. Sonra qalx, sualını dey, yəni sən ona etiraz olaraq çıxış eləmə. Sən sualını ver, harada, hansı fakt, kim göstərib, bunu necə sübut eləyə bilərsiniz? Bununla da məsələ həll olunur çox rahat və sakit şəkildə. Ona görə də bilirsiniz, bizə belə şeyləri görəndə bizə deyirlər ki, siz ümumiyyətlə Avropa deyilsiniz. Hərçənd biz Avropalıyıq. Tam olmasa da. Yox, dəxli yoxdur. Niyə? Olur da. Bilirsiniz... Kəşki. Yox, Avropa deyəndə indi Avropanın özü də ideal bir şey deyil. Sadəcə olaraq burada Avropa olmaq lazımdır. Avropa deyəndə mən tərəqqi nəzərdə. Vacib demişsiniz, sadını, nə bilim, şimal qoyaq, qərb qoyaq, nə bilim, nə qoyaq. Amma burada ancaq tərəqqi olmalıdır. Tərəqqi və təkamül, o yoxdursa, xeyr yox. Media klub yaradıldı bu yaxında. Media klub hər kəsə açıq elan olundu. Bəli. Media klubun ümumi fəaliyyətinə bağlı keçən qonağımız Qul Məhərrəmlidir, o da ətraflı məlumat verdi. Bir qədər də siz məlumat verərsiniz, çünki həmin müsahibədən sonra media klubun digər bir iclası keçirilib. Son iclasın ümumi bəyanatı haqqında danışaq və bu sizə axırıncı sualım olsun. Yox, media klubun belə deyək də, son iclası deyəndə bir əvvəl biz özümüz ancaq toplandıq, 5-6 nəfər. Sonradan müzakirə üçün bir toplantı keçirdik. Təəssüf ki, hamıya dəvət getmişdi. Yəni, belə deyək, mübahisə eləyə biləcək, yaxud fikir mübadiləsi apara biləcək, yəni qarşı mövqeydən, alternativ fikir söyləyə biləcək adamlardan heç kim yox idi, təbii ki. Çox naq gerək, təbii ki. Həm də orada bir məqam var idi, hər halda indi o işlə məşğul olan bizim əmkarlarımız. Hara müraciət ediblərsə, mehmanxanalardan tutmur, heç kim yer verməyə razılıq verməyib. Yəni, bunun özü böyük bir abırçılıqdır. Yəni, mən gəlirəm, 2 saatlıq səndən yer istəyirəm, sənə mən kirayə pulumu verirəm və nə söhbət edəcəm, o mənlikdir. Sən mənə ancaq divarları verirsən. Bizdə belə bir şərait yaradılıb ki, hətta divarları belə verməyə qorxurlar, çəkinirlər. Çünki o bayaq dediyim alternativsizlikdir və orta və kiçik sahibkarlıq deyilən mühit yoxdur. Əgər bu insanlar doğrudan da biznesmendirlərsə və bizneslə məşğul olurlarsa, onlar divarlarının hər kvadrat santimetrini müəyyən müddətə olsa belə satmağa razı olmalıdırlar. Müəyyən şərtlər daxilində. Hətta əlavə xidmət də göstərməlidirlər ki, su lazımdır, su da verək, çay da verək, hamısı biznesdə əlavə gəlirdir. Bunlar buna getmirlərsə, o deməkdir ki, deməli bu otellər də o həmin dediyimiz alternativsizlik şəraitini yaradan məmurlara məxsus. Hə, bu nöqtəyi nəzərdən yəni iclas keçirdik və toplantı əsas söhbət ondan ibarət idi ki, biz sadəcə olaraq tənqid etməməliyik, biz həm də təkliflər verməliyik. Ona görə də biz çalışacaq ki, bir sıra, bir neçə problemi indi dəqiqləşdirməliyik, hansından başlayaq.
o məsələlər ətrafında araşdırmalar aparaq və ortalığa, yəni faktlar qoyaq, rəqəmlər qoyaq və ondan sonra da təklif edək ki, tutalım, qəzet oxuma mədəniyyətini necə yenidən bərpa eləmək olar. Müəyyən layihələr verilsin, təkliflər verilsin, müzakirələr aparılsın və nəticədə ortalığa bir iş çıxsın. Yəni, söhbət bundan gedir və hələ yavaş-yavaş başlayırıq işləməyə və oradakı iclasın özündə belə müəyyən məqamlarda hiss olundu ki, biz hələ özümüz, öz aramızda da mübahisə eləməli mövzularımız var. Yəni, informasiya necə yanaşılmalıdır, məsələn, kütləvi informasiya vasitələri haqqında qanuna hər iki aydan bir düzəliş etməyə nə lüzum var? Amerika Konstitusiyasını bilirsiniz, 250 ildə qəbul edirlər. O, amma heç bir dəyişiklik yoxdur, ancaq əlavə ola bilər özdən müəyyən müddətə. Yəni, onlar da başa düşür ki, 250 il bundan qabaq qəbul olunan şey indi üçün ola bilsin, bir o qədər də məqbul deyil, ideal deyil. Amma özləri özlərinə hörmət qoyurlar. Bu qanunu biz qəbul eləmişik, yaxşı bunu nə qədər dəyişdirərlər. Daha gün bir məmurdur, sabah digəri gəlir, bunun bu xoşuna gəlir, bürsün digərinin o xoşuna gəlir və ona görə də qanunu biz hər dəfə dəyişməməliyik. Ümumi qayda var, qanun qəbul olunub, özdə bütün Avropa strukturları tərəfindən bəyənilmişdir. Normal, gözəl, liberal qanunumuz var idi və həmin qanunun özünə riayət eləsək, yəni bu dəyişiklikləri, əlavələri etməyə heç bir ehtiyac qalmaz. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, o bayaq dediyim kütləvi təşviqat və təbliğat vasitələrinin nümayəndələri peşəkar jurnalistikanı məhv elədilər. Peşəkar jurnalistikaya, qanuna yeni-yeni dəyişikliklər etməyə heç bir yana lüzum yoxdur. Peşəkar jurnalistin peşə etikası var, onun kodeksi var, onun tərbiyəsi var və o peşənin nə olduğunu gözəl başa düşür. Ona görə də heç bir mütləq indi ki, sosial media, həm xalq jurnalistikası deyirlər, qərbdə də bu çox geniş təbliğ olur, mən bəyənmirəm onu. Nəyə görə? Çünki keyfiyyətli və peşəkar jurnalistika məhv oldu getdi. İnformasiya ötürmək hüququ tamam başqa şeydir. Amma jurnalist, hər yerindən qalxan jurnalist ola bilməz. Çünki bu adam peşəni bilmir, bunun qaydalarını bilmir, elementar janrlardan xəbəri yoxdur. İnformasiya ötürə bilər. Amma bu informasiya nə qədər dəqiqdir, doğrudur, bunu ancaq peşəkar bilir. Çünki onu yoxlatdırır. 2-3 mənbəyə istinad edir. Amma burada belədir ki, bilirsiniz, mən dünən küçədə gedirdim və bir nənə gördüm, o tum satırdı və mən ondan tum alarkən o mənə filan-filan söhbət elədi. Və tezcə bu yazılır və gedir. Müəyyən məqamlarda, o xalq jurnalistika dediyimiz yerdə bir şey var ki, şəkli yenidir, çəkə bilir. O gözəldir. Və bir çox peşəkar media, elektron medialar xahiş edirlər ki, hadisə görəndə onu balaca bir-iki cümlələ izah edin, o görüntünü də bizə yollayın ki, biz onun arxasınca gedib ondan bir peşəkar materialı hazırlayaq. Bu başqa məsələ. Bir də var ki, nənəm pəncərənin qabağında oturub filan şeyi gördü, mən də belədir. Yəni, bu jurnalistika deyil. Çox sağ olun, Necim mənim. Gəldiyiniz üçün, vaxt ayırdığınız üçün təşəkkür edirəm. Bugünlük bu qədər əziz izləyicilər, studiyada mən İsmail İslamoğlu və qonağım Ayna Zerkalo qəzetlərinin təsisi və baş redaktoru Elçin Bəyşıxlı idi. Sağ olun, salamat qalın.